İsrailin Xarici İşlər Naziri Eli Cohen'in İsrail ve Azerbaycan İran tarafından təhlükəni eyni cür kabul edir sözleri müxtəlif şərhlərə yol açdı. İlk növbədə İran bunu Bakının siyonist rejimi ilə İrana karşı işbirliği kimi təqdim edir. Lakin bu sözler Azerbaycan cəmiyyətində de İranla hərbi münaqişə narahatlığına, xüsusilə Azerbaycan İrana karşı müharibəyə sürükləyirlər kimi fikirlərə yol açdı. Hürriyyət TV xəbər verir ki, bu sözleri siyasi şərhçi Asif Nərmanlı qeyd edib. Siyasi şərhçinin sözlərinə görə İsrailin anti-İran koalisiyası yaratmağa çalışdığı sir deyil. Hazırda Netanyahu'nun beynəlxalq koalisiya yaratmaq cəhdləri hələ ki nəticə vermir. Avropada müəyyən bəyanatlar verilsə də, prosesin praktiki mərhələyə keçidi olmadı. Hətta Amerika Birləşmiş Ştatlar belə İrana hərbi müdaxilə ilə bağlı tərəddüdlər var. İsraildə baş verənlərin arxasında müəyyən mənada bu məqamında olduğu hiss edilir. Və məsələyə Trump'un Biden'ə, həm də Soros'a qarşı mövqeyi ilə Netanyahu'nun Biden'ə qarşı çıxışı kontekstində də baxmaq olar. Bu başqa mövzudur. İsrailin anti-İran koalisiyasında Azərbaycanda görmək istəyi bəllidir. Lakin rəsmi Bakının siyasəti İrana qarşı cəhb almaqdan uzaqdır. Ceyhun Bayramovun İsrailə yanaşı Fələstinə də səfər etməsi Azərbaycanın təkcə balanslaşdırılmış yox, həm də müstəqil xarici siyasi xəttinin davamıdır. Hərçənd burada İsrailin nə istədiyi yaxud Bakının hansı siyasəti yürüdəcəyi yox, İranın sərgilədiyi mövqe həll edicidir. Tehran rejiminin mövcud siyasəti deməyə əsas verir ki, İrana hərbi müdaxilə baş verərsə, biz bu koalisiyaya qoşulmasaq belə onların hücum edəcəyi ilk ölkə Azərbaycan olacaq. Asif Nərmanlı bildirib. Əziz izləyicilər, ən son xəbərlərdən xəbərdar olmaq üçün və daha çox insana çatması üçün videomuzu bəyənib, kanalımıza abunə olub, bildiriş zıngırovuna tıklamağınızı xahiş edirik.